Var, hər vaxtınız xeyir. Bugünkü mövzumuz məsələ və misallardır. Gəlin baxaq, misalları həll edin. 7-nin üstə 4 gələndə 11, 1 yazırıq 1 yadda. 2-nin üstə 1 gələndə elədi 3. 8-dən 5 toplayanda 13, 3 yazırıq 1 yadda. 3-ün üstə 1, 4. 6-ın üstə 4, 10, 0 yazırıq 1 yadda. 4-ün üstə 1, 5. 9-un üstə 6 gələndə 15, 5 yazırıq 1 yadda. 5-in üstə 1, 6. 5-in üstə 5, 10, 0 yazırıq 1 yadda. 2-in üstə 1, 3. 3-ün üstə 8, 11, 1 yazırıq 1 yadda. 7-in üstə 1, 8. 5-in üstə 7, 12, 2 yazırıq 1 yadda. 6-in üstə 1, 7. 8-in üstə 8, 16, 1 yadda. 6-ın üstə 1 gəldi 7. 8-ün üstə 4 12 2 yazırıq 1 yadda. 5-ün üstə 1 62. Gəlin indi isə bunun cəmini tapaq. Siz bunu əgər tapa bilməsəz, alt-alta yazmaqla da tapa bilərsiniz. 7 ilə 4 toplayanda 11 1 yadda. 4-ün üstə 1 5 51. 9 ile 5 toplayanda 14, 4 yazırıq 1 yadda. 6 üstü 1, 74. 1 onluq, yeni onluq yaranır. 58 üstü 5 gələndə siz yenə deyirəm bunu belə alt-alta sütun şəkildə də hesablaya bilərsiniz. 8 ile 5 toplayanda 13, 3 yazırıq 1 yadda. 5 üstü de 1 gələndə 63. 3 ile 8 toplayanda 11, 1 yazırıq 1 yadda. 3 üstü 1, 4. Cavab elədi 41. 6 ilə 4 toplandı 10. 0 nə yazırıq? 1 yadda. 8 ilə 1, 9. Cavab elədi 90. 8 ilə 9, 17. 7 yazırıq 1 yadda. 6 ilə 1 gəldi 7. 9 ilə 5 gələndə 54. 14, 1 yadda. 5 ilə 1, 64. 6 ilə 7 toplandı 13. 3 yazırıq 1 yadda. 5-in üstə 1 gələndə 63. 7-in üstə 5 gələndə 12, 1 yadda. 7-in üstə 1, 8. 17-in üstə 3 gələndə 7-in üstə 0, 1 yadda. 1 ilə 1-i toplayanda 2, 20 elədi. 5 ilə 5 toplayanda 10, 0 yazırıq 1 yadda. 2-in üstə 1, 3. 6 ilə 8-i toplayanda 14, 4 yazırıq 1 yadda. 4-ün üstə 1, 5, 54. 9-ün üstə 6, 15, 1 yadda. 2-ün üstə 1, 3, 35. 9-ün üstə 4 gələndə 13, 1 yadda. 6-ın üstə 1 gələndə 73. Keçək digərinə. 9-ün üstə 2 gələndə 11, 1 yazırıq 1 yadda. 4-ün üstə 1, 5, 5-ün üstə 1, 6. 7-in 6, 13, 1 yadda. 7-ün üstə 1, 8, 8-ün üstə 1, 9. 9-ün üstə 4, 13, 3 yazırıq 1 yadda. 2-ün üstündə 1, 1, elədi 4. 8-ün üstə 8, 16, 6 yazırıq 1 yadda. 5-ün üstə 2, 7, 1 yadda vardı 8. 8-ün üstə 7, 15, 5 yazırıq 1 yadda. 3-ün üstə 1, 4, 4-ün üstə 1, 5. 7-ün üstə 3, 10, 1 yadda. 5, 5-ün üstə 1, 6. 9-ün üstə 8, 17, 7 yazırıq 1 yadda. 3-ün üstə 1, 4, 4-ün üstə 1, 5. 11, 1 yadda. 7, 8. 10, 9-dan 1 toplam 10, 1 yadda 5, 5-in üstü 1, 6. Düşünürüm ki, artıq siz ədədləri burada artıq alt-alta yazmamızı, həll etməyimizi istəyir. Misal 4-ü yazıq buradan. Qırmızı rəng eləyək sizin üçün rahat görünsün. On sekiz, üstəgəl 62. 8-in 2, 10, 1 yadda. 6, 7, 8. İkinci.
22 üstəcə 48. 10 bir yatdı. 4 üstəcə 6 bir yatdı vardı 7. 59 üstə gəlsin 13. 9'un ise 3, 12 bir yattı. 5'in ise 1, 6 bir yattı vardı, 7. 19 üstüne gel, 19. 9'un 9, 18 bir yattı. 3'ten de 1'im 3. 7'nin 6'ım 13, 3 yazılık bir yattı. 5, 6. 85 toplamda 13 bir yattı. 6, 7. 86 toplamda 14, 4 yazılık bir yattı. 4'ün ise 1, 5, 5'in ise 1, 6, 60'dı. 8'inci. 19 üstte gelsin 71. 9'un ise 1, 10, 0 yazılıp 1 yattı. 7'in ise 1, 8, 1 yattı vardı 9. 90. Keçirik növbəti tapışırımıza. Devam edək. Yetten yetti 14, 4 yazılıp 1 yattı. 4, 5, 54. 38, üstüne gel 24. 12, 1 yattı, 6. 11. Düşün ama artık öğrenmişsiniz. Yani çetin bir şey kalmayıp. 9, 5, 14, 1 yattı. 7, 8. 6 ile 5'im 11, 1 yazılıp yattım. 4, 5, 51. 13. 64, üstüne gel 16. 10, 1 yattı, 7, 8. 14, 77, üstüne gelsin 15, 7 ile 5 toplamda 12 bir yattı, 7, 8, 9. Keçek növbəti məsələmizi. Yeni şənlikdə 28 uşaq iştirak edirdi, 9 da ona qoşuldu, şənlikdə neçə uşaq oldu? Şərtim. Şənlikdə 28 uşaq qoşuldu. 9 uşaq. Şənlikdə neçə uşaq oldu? Neçə? Sualımız belə neçə uşaq oldu? Dostlar, şənlikdə müəyyən qədər 28 dənə uşaq var. Əsas açar söz qoşuldu sözüdür. 9 dənəsi gəlib bura qoşuldu. Qoşulanda nə olur? Artır. Deməli, biz nəyəcəyik? Toplayacaq. 28 üstə gəl 9. 9-dan 8-i toplayanda 17. 7 yazırıq bir yadda. 2-nə də 1-i toplayanda 37. Cavab 37 uşaq. Keçirik məsələ 6-ya. Dərzi yanvar ayında 19 şalvar, fevralda bundan 3 şalvar az. Dərzi fevral ayında neçə şalvar tikdi? Dərzi 2 ayda cəmi neçə şalvar tikdi?
Gəlin məlumdur olanları. Yanvarda 19 uşaq var. Fevral bundan 3 şal var az. Açar sözümüz. Bundan, yəni yanvardan 3 şal var az. Birinci sualımız belədir. Dərzi fevral ayında neçə şal var tikdi. İlk sualımız. Bax, bu yanvar ayıdır. Yanvar ayında 19. Amma fevralda yanvardır. Fevralda bundan 3 dənə az. 3 dənə az nə deməkdir? Çıxırıq. 19-dan 3 çıxanda 16. Tapdıq bu hansı ay oldu? Fevralda. Fevral oldu. İkinci sualımız belədir. Ən çox 2 addımlı məsələlərdə şagirdlər çətinlik çəkir. Dərzi 2 ayda cəmi neçə şal var tikdi? Dərzi 2. Bax, biz fevralda tapdıq. 16 oldu, düzdür. 2 ayda cəmi neçə şal var tikdi? Dostlar, bax, yanvar ayında bilirik, məlumdur zaten 19. Fevralda tapdıq 16. İndi toplayaq. Təkliləri bir topla. 9-dan 6-nı toplayanda 15. 5 yazırıq bir yadda. 1-lə 1-i toplayanda 2, bir yadda vardı 3, 35. Cavab. Birinci sualın cavabı 16. İkinci sualının cavabı isə 35 şal var. İki sual vermişdi. İkisini də tapmış oldum. D şəkli əsasən suallara cavab verin. D, 3 piramidanın cəmi neçə təpəsi var? Bilməliyik ki, 1 piramida neçədir? Gəlin baxaq. 1, 2, 3, 4, 5 təpəsi var. Düzdür. 3 dənə piramidadan söhbət gedir. 3 dənə 5-i toplayaram. Və yaxud da 5-i 3-ə vuraram. 15. 5 vurulsun. 3, elə də 15. İkinci sual. 2 kubun cəmi neçə təpəsi var? Kubların neçə təpəsi olur? Gəlin baxaq. Biraz yaxınlaşdırım. 1, 2, 3, 4, 5, 6, 7, 8. Biz bunu fiqurlar dərsində artıq keçmişdik, yəni əzbərə bilməlisiniz. 8, 2 dənə 8-i toplanıb, eləyir 16. Və 8-i 2-yə vurmaqla da tapa bilərdiniz belə. Çünki vurma cədvəlində keçmişsiniz. Bütün fiqurların cəmi neçə təpəsi var? 3-cü. Burada, yəni bu üçünü toplayanda bildik ki, 15 oldu. Düzdür mü? Bunda 8, 8, 16 olduğunu tapdıq. Düzdür. İndi hamısını cəmini istəyir. 15 ilə də 16-nı toplayacağım. 5 ilə 6-nı toplayanda 11 bir yadda. 1 ilə 1-i toplayanda 2, bir yadda var daha 3. Uşaqlar sütun şəklində şagirdlər işləyərkən rahat tapılar. Amma problem ən çox belə qarşı-qarşı hesablayarkən yaranır. Gəlin keçək iş dəftərimizə. 8-dən 4 toplayanda 12, 1 yadda. 4-dən isə 1, 5. 12, 2 yazırıq, 1 yadda. 3. 11, 1 yazırıq, 1 yadda. 8. 8-dən 8, 16, 6 yazırıq, 1 yadda. 2. 7-dən 4 toplayanda 11, 1 yadda. Artıq siz sürətli toplamalısınız. 10, 1 yadda. 8. 13, 1 yadda. 9. İndi bunu yazaq. 55 üstə gəl 7.
Çaşı buradan yazarsa, bir şagirdim buradan yazmışdı. Baxın, 7 təklikdir. Təbii ki, təkliyin altından yazılmalıdır. Bunu unutmayın. Hesablayarkən doğru cavabını tapmışdı, amma yerini düzgün qoymamış. Hər halda düzgün yazmaq lazımdır. 5-ci 7, 12, 2 yazırıq, 1 yadda. Və yaxud da bura 0 yazan şagirdlər də gördüm. Və bu yaddanı nəzərdə alır. Yəni, yadda varsa bura yazırıq. 5-ci 1, 6. 48, 48, 8, 8, 16, 6 yazırıq bir yadda. 4-ün 1, 5. 11 bir yadda. 6-ün 1, 7. 3-ün 9, 12 bir yadda. 6-ün 1, 7. 88-ün 8. 8, 8, 8, 16 bir yadda. 8-ün 1, 9. 71 üstəgəl 9 1 ilə 9 toplandı 10 bir yadda 7-ci 1 8 87 toplandı 15 bir yadda 3-ci 1 4 9-un 2 11 bir yadda 5-ci 3 8 9 8-ın 6 14 bir yadda 5 6 10 bir yadda 7 10 bir yadda 5, 6, 11, bir yadda, 6, 8, 8, 9, 15, bir yadda, 6, 7, 7, 8, 7, 14, bir yadda, 4, 5, yine 6, 6, 7, 25, 7, 5, 12, bir yadda, 6, 7, 58, 16, 6, 8, 8, 14, bir yadda, 6, 7, 44, üstəgəl 16, 4, üstəgəl 6, 10, bir yadda, 5, 6, 9, 8, 16, bir yadda, 5, 6, 29, üstəgəl 59, 18, bir yadda, 7, 8, 7 üstü 5, 12 bir yadda. 7, 8. Cavabımızı almış olduq. İndi gəlin keçək 5-ci məsələyə. İstixanada 1-ci gün 46, növbəti gün isə bundan 11 kilogram az pomidor topladılar. 2-ci gün neçə kilogram pomidor topladılar? 2 gündə istixanada cəmi neçə kilogram pomidor oldu? Bu nəyi göstərir? 2 addımlı məsələ olduğunu göstərir. Çünki 2 sual var. 1-ci gün məlumdur. Birinci gün 46 kilogram. İkinci gün açar söz var. 11 kilogram az. Deməli 46'dan az deyəndə neyini çıxırıq? Eləcək 35 kilogram. Bu hansı gün oldu? Növbəti gün, ikinci gün. Deməli növbəti gün oldu neçə? 35. İndi ikinci sualımıza baxaq. İkinci sualımızda 2 gündə cəmi, yəni birinci gün 46, ikinci gün 35. Deməli 46 ilə 35-i toplayacaq. 6 ilə 5-i toplayanda 11 bir yadda. 4 ilə 3-ü toplayanda 7 bir yadda var, daha 8, 81. Biz 2 günün cəmini, birinci sual ikinci günü tapmalıyıq. İkinci sualımız isə ikisi birlikdədir. Bax, ən çox şagirdlərin diqqət etməliyi məqam budur. Bir addımlı məsələ olaraq görür. İki rəqəm varsa, hə, bir dənə hesablama etdim və salam. Amma görün, sizdən nə sual soruşur. Diqqətli olsanız, yəni rahat tapacaqsınız dostlar. Bugünlük bu qədər. Hələlik. Növbəti videoda görüşmək üzrə.